Zaman-zaman yerli və xarici turistlərin, əslində isə daha çox məhz yerli sakinlərin istirahat etdikləri ünvanları az qala xarabalığa çevirmələri bir faktdır. İş o həddədir ki, artıq Daxili İşlər Nazirliyi işğaldan azad olunmuş ərazilərdə məhz bu cür davrananlara qarşı sərt tədbirlərə belə əl atmaqdadır. Amma görünən odur ki, acınacaqlı vəziyyət təkcə işğaldan azad olunmuş ərazilərdə hökm sürmür. Elə digər yerlərdə də durum eynidir. İsmayıllı rayonu Tircan kəndində durumun daha ağır olduğunu bildirən izləyicilər Diyaza müvafiq fotolarda yollayıblar. Aydın olan odur ki, bu istiqamətdə də insanlarımız ana təbiətə gərəkən övlad münasibəti yox, az qala düşmən münasibəti göstərməkdədirlər. Ümid edir ki, aidiyyatı qurumlar məsələni nəzarətə götürəcəklər.